Salam əziz izləyicilərimiz. Bu gün sizlərlə Fəst tədris mərkəzinin rus dili müəlliməsi Ağabəyli Lamiyəyəm. Bu gün sizlər üçün çox maraqlı bir video hazırlamışam. Bu videoda biz uzun frazaları, e, yəni e, zərflə sifətin birləşməsini qısaca bir sifətlə necə ifadə edə bilərik, onları müzakirə edəcəyik. Ümid edirəm ki, bu sizin üçün çox faydalı olacaq. Dərsimizə keçid etmədən öncə qeyd etmək istəyirəm ki, əgər siz bizim rus dili dərslərimizə qoşulmaq istəyirsinizsə, ödərsiz WhatsApp qrupumuza qoşulmaq istəyirsinizsə, bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 077 598 3800 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz. Eyni zamanda Instagram səhifəmizi sizə xatırlatmaq istəyirəm. Face altdan xətt, Tedris altdan xətt, mərkəzi Instagram səhifəmizi izlə, e, izlədikdə e, e, kursumuzla bağlı, dərslərimizlə bağlı yeni öyrənilərdən xəbərdar ola bilərsiniz, əziz izləyicilərimiz. İndi isə keçək mövzumuza. Deməli, ilk olaraq nə ilədən başlamaq istəyirəm? E, siz bilirsiniz ki, rus dilində isimlərlə, sifətlərlə mütləq şəkildə ə e, rodda, cisloda, podjejda uzlaşmalıdılar. Yəni ismin şəkilçisi nədirsə, hansı cinsdə, hansı kəmiyyətdədirsə, hansı ismin halındadısə, eyni şəkildə sifət də ona uyğun şəkilçi qəbul etməlidir. Əks halda siz bu sözləri fərqli gör istifadə etdikdə, hərəsinin fərqli şəkilçisi olduqda bu litik səhvinə yol açır. Yəni məsələn, siz deyirsiniz ki, Ulica Ulica küçədir, A hərfi ilə bitir sonluğu. Təbii ki, bu jenski ruhda olan isimdir. Iminitel padejdədir, yəni adlıq haldadır və yedinci ismin əksoldadır. İndi mən durub ulicanı tёмный tёмный ulica. Tёмный ulica deyə uzlaşdırsan, təbii ki, bu səhv olar. İlk olaraq səhv nədədir? Ulica jenski ruhdadır, axı ün şəkilçisi mursq qeyrətdədir. Biz bilirik ki, rus dilində isimlər ə, isimlərin rodları dəyişmir. Yəni mən o litso sözü əgər jenski roddadırsa, mən onu qəti şəkildə başqa roda qoya bilmərəm. Yəni bu rod mütləqdir, standartdır. Belə halda, deməli Mən onda nə etməliyəm? Sifətin şəkilçisini dəyişməliyəm. Çünki mən bilirəm ki, rus dilində sifətlər isimlərə, isimlərlə uzlaşmaq üçün müəyyən şəkilçilər qəbul edir. Əgər onlar morskoy rotdadırlarsa, yəni isimlər morskoy rotdadırlarsa, sifətlərin şəkilçisi ı i, I Və yaxud oy, bu şəkilçi ilə bitəcək. Tömnıy niskiy suhoy. Tömnıy niskiy suhoy. Bəs sredniy rodda olsa necə olacaq şəkilçi? Oy və yeye. Yəni isim əgər sredniy rodda olsa, məsəl edə bilərik, tömnoye rannye. Əgər isim sredniy roddadırsa, <coughs> O zaman sifətin <coughs> şəkilçiləri bunlar olacaq. Yaxşı, yaxşı. Bəs isim yuxarıda veriləldiyi kimi jenski rodda <coughs> olarsa, sifətin şəkilçiləri nə olar? A-ya və ya xod ya-ya. Yəni burada tömnə yox, tömnaya ulica olmalıdır və ya xod vichernaya, utrennaya. Nəhal hazırda bizdə son samit qalın olduğu üçün biz ona tjomnaya deyə bilməliyik. Tjomnaya ulica deyəcəyik. Deməli düzgün uzlaşma necə olacaq? Tjomnaya ulica. Biz cəm halında bir yazım sizlər üçün. Munurüstünün kislovda sifətin şəkilçisi ya ye və yaxud ie olacaq. Hal-hazırda bizim ismimiz yedinci istilində kislovda olduğu üçün biz hansı şəkilçidən istifadə edirik? Təbii ki, bunlardan əsasən də hazırda bu uyğun olduğu üçün A yanı işlədəcək. Bu hissə aydın olduysa keçək indi digərtə maraqlı hissəmizə. Bu qrammatik hissə ilə. <coughs> Aha. Biz indi burada siz, mən indi sizə söz birləşmələri. Söz birləşmələri dedikdə, yəni e, e, zərflə sifətin birləşməsini yazacağam. Məsəl üçün yazıram burada o kin тёмный. Siz oki tёмный, demək istəmədikdə, hansı sözdən istifadə eləyə bilərsiniz? Муракный. Очень тёмный və yaxud муракный qaranlıq deməkdir. Deməli, siz deyə bilərsiniz ki: В лесу было очень темно. Meşə çox qaranlıq idi və ya xoçin tinno ishtetmək istəmir istənmirsizsə o zaman deyirsiniz su blamrachna yəni qaranlıq ilə hər iki variant da düzgündür sonra oçin vredny oçin vredny vredny ziyanlı deməkdir bunun əvəzinə siz işlədə bilərsiniz kubitelni mračnaya vurğu aya düşəcək, kubitelni vurğu iyə düşəcək. kubitelni Bu da zeyanlı deməkdir. Sonra keçirik növbəti sözümüzə, okin prosta. Çox sadə. Siz indi bu sözü uzadılmış formada okin prosta demək istəmirsiniz. Yaxşı, onda necə qısadılmış formasınınla həss sözlə e, ifadə eləyə bilərik элементарно элементарно. Sonra davam edirik. Очень страшный. Очень страшный. Очень страшны nə deməkdir? Çox qorxulu. Ümumiyyətlə strax qorxu deməkdir, страшный qorxulu. Yaxşı, bəs mən bunu nə ilə əvəz eləyərəm? Ужасающий. Ужа sayushiy elementarna uja uja sayushiy vurğuları da qoyuram ki, işlətdikdə sizə rahat olsun. Bu hansı sözdən düzəlib uja sözünün dəhşətli, qorxulu deməkdir. Keçirək növbəti sözümüzə. Ochen dobry. Ochen dobry. Siz indi e, hansısa bir şəxs üçün E, yəni hansı bir şəxsin ünvanını belə bir e, ifadə işlətmək istəyirsiniz ki, o çox xeyirxahdır, onun üçün dobre, yaxşı, bəs bunu hansı sözlə əvəz edərsiz? Velikodushny. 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 Sonra keçirik növbəti sözümüzə. Oçin khudoy. Khudoy arıq deməkdir. Oçin khudoy. Yəni ruslar ə, çox ə, belə deyirlər, nadir hallarda ə, kimi ə, kimsə üçün oçğun xudoy deyirlər. Onlar adətən bu sözdən istifadə edirlər. Tuoşi. Tuoşi. Вот. İdʲём дальше. Продолжаем. Deməli, deyə bilərik, "очень красивый". "Очень красивый" biliriki, daha primitiv sözdür. Bunu adətən Rusiyada az da olsa anlayışı olan şəxslə, yəni bu frazanı istifadə edə bilərik. "Очень красиво" və "очень прекрасно" və ixtilal. Yaxşı, biz bunu daha necə deyim, effektivnə, daha pafosnə, daha rus dilini öyrəndiyimizi, dəyəndən bildiyimizi göstərmək üçün hansı sözlərdən istifadə edə bilərik? "изысканный" izskannı. İzskannı ümumiyyətlə nadir deməkdir, yəni nadir gözəlliyə ə, malik olan deməkdir. Bu da çox gözəl bir sözdür. Keçək indi növbəti sözümüzə. Очень старый. Очень старый, çox köhnə deməkdir. Bunun yerinə drayaxlı sözünü də bu daha rəsqavornudur. Drayaxlı daha danışıq dilinə aidddir. Yəni daha primitiv bir sözdür, amma bundan da istifadə eləyə bilərsiniz təbii ki, qısa formada. Sonra deyirik ki, ochen lenivoy ochen Oçin... lenivoy. Ochen lenivoy sözü yenə lenivoy ümumiyyətlə nə deməyidi? Tənbəl. Lenç sözü tənbəllikdir. Flan kəs üçün deyə bilər ki, onun üçün lilivey. O çox tənbəldir. Bu söz yerinə, bu ifadə yerinə biz işlədə bilərik vyaley. Vyaley, vyaley yorgun, bitkin, təmbel. Sonra deyə bilərsiniz ki, məsəl üçün əm, ən belə ə, çox asan işlənən bir şey, bir sözlərdən götürək. Ochen priyatny. Ochen priyatny priyatny xoşgəlimli, mülayim, sevimli deməkdir. Yəni o üçün priyatlı gözəl, xoş gələn. Priyatny nə demədir? Bir şey əgər insana xoşa gəl xoşuna gəlirsə, o nə olur? Cəlbedici olur, gözəbatan olur. Siz o üçün priyatny yerinə pritegativny deyə bilərsiniz. Pritegativny, pritegativny. Pritegativny yazılır, lakin ə e, pritegatinoy dire. Yəni biz ya hərfinə daha qapalı formada istifadə edirik. Sonra keçirik ochen strogiy. Ochen strogiy. Bu adətən insana aid e, işlənən bir sözdür. Yəni insan xarakterini ifadə edir. Ochen strogiy çox sərt deməkdir. For example, umayeva papo ochen strogiy xarakter. Mənim atamın çox sərt xasiyyəti var. Yaxşı, ochen strogiy demək istəmirsinizsə Nə, su, hansı sözdən istifadə edə bilərsiz? Surovoy. Surovoy, yəni bu da eyni şəkildə strogy, surovoy, kəskin, sərt xasiyyətli deməkdir. Amma sizə bir şey xatırlatmaq istəyirəm. Surovoy sözü la, ə, yalnız insan xarakterini ifadə edən bir sifət deyil. Surovaya pogoda da deyə bilərik. Суровая погода dedikdə biz hava şəraitinin çox kəskin bir şəkildə soyuq olduğunu bildirmiş oluruq. Ancaq insana aid də işlətdikdə surova xilaf soyuq, kəskin, sərt mənasında işlənir. Суров <coughs> və e, keçənin növbətə sözümüzə növbətə sözümüz olacaq. Очин <coughs> кистый очень чистый Чистый təmiz deməkdir. Bunun antonimi qriyazny olacaq, zapachkny ola bilər, ispaçkny ola bilər, qriyazny ola bilər. Kistiy sözü kist nə deməkdir? Təmiz, qüsursuz. Biz bunun yerinə hansı sözdən istifadə edə bilərik? Bezuprechniy. Bezuprechniy. Burğunda qeyd ediliram bezuprechniy. Ümumiyyətlə bezuprechniy sözü upryok sözündən düzəlib oplikat kimisə danlamaq deməkdir. Kiminsə qüsurunu e, necə deyim, qüsuruna görə onu danlama. Oplik e, oplik sözü e, oplik sözündən, yəni yəni biz upleş sözü oplik sözündən düzəlib və biz upleçni dedikdə, yəni onun heç bir qüsuru yoxdur, qüsursuzdur mənasında, yəni mükəmməldir mənasında işlənəcək. Keçək indi növbəti sözümüzə. Son söz ifadəmiz olacaq oçin Дорогой. Очень дорогой nə demək idi? Çox bahalı, çox dəyərlidir. Biz bu söz yerinə istifadə edə bilərik: роскошный, роскошный. Adətən, yəni bu sözdə роскошный ümumiyyətlə təmtaraqlı, gözəbaxlı, yəni çox ə, belə lourdu desə çox ə, dolu, yəni bir şeyin hər şeydən daha belə parıltılı, işıltılı, daha gözəgəlimli deməkdir. Bu sözdə nə e, problem ola bilər? Adətən bu sözün vurğusunu səhv qoyurlar. Roskoshnu deyilə. Bu söz isim olaraq işləndikdə Roskosh Roskosh vurğu o-ya düşər. Roskosh deyirsiniz. Ancaq siz bunu sifət olaraq işlətdikdə təbii ki, raskoşny burdakı a o vurğu altında deyil necə oxunacaq a kimi raskoşny raskoşny yəni dəyərli gözəgəlimli deməkdir. Bəli, əziz izləyicilərimiz, ümid edirəm ki, bu videom sizlər üçün faydalı oldu. Əgər siz də bizim dərslərimizə qoşulmaq istəyirsinizsə, dərslərimiz rus dili dərslərimiz onlayn şəkildə də adətən keçirilir. Qrup şəklində olur, fərdi şəkildə olur və əyəni formada da olur. Ancaq hal-hazırda Daha çox onlayn dərslərimiz mövcuddur. Yəni evinizdən çıxmadan, soyuq hava şəraitində, evdən bahar çıxmadan onlayn dərslərimizə qoşularaq siz dil öyrənmək fürsətini əldə edə bilərsiniz. Bunun üçün 077 598 38 00 nömrəsinə müraciət eləyərək dərslərimizə qoşula bilərsiniz. Sağ olun, gələn görüşlərədək.